IDEX 2021 sərgisi işini davam etdirir. 900-dən artıq hərbi təmayüllü şirkət öz məhsulunu təqdim etməklə potensial müştərilərini axtarır və bir sıra şirkətlər artıq digər hərbi təmayüllü şirkətlər də öz aralarında müəyyən anlaşmalara, razılıqlara gələ bilirlər. Təbii ki, müqavilələr üçün ilkin şərtlər də açıqlanır. Azərbaycan da bu istiqamətdə heç də geri qalmır. Azərbaycanın Müdafiə Sənayesi Naziri Mədəd Quliyev, Serb Müdafiə Naziri Nibojša Stefanoviç ilə görüş keçirib və bu görüşdə mövcud əməkdaşlıq və perspektiv inkişaf istiqamətində ilkin nəticələr əldə olunub. Eləcə də Birləşmiş Ərəb Əmirliklərinin International Golden Group şirkətinin icraçı direktoru Fadel Əlkabi ilə görüşdə texnologiya transferi və idxal-ixrac imkanlarının araşdırılması istiqamətində də ilkin danışıqlar aparılıb. Azərbaycanın Müdafiə Sənaye Naziri Mədəd Quliyev International Golden Group şirkətinin stendindəki bir sıra hərbi təməllü məhsullarla tanış olub, onlara yaxından baxıb, ətraflı həmin məhsulların texniki göstəriciləri tanış olub. Gün ərzində Azərbaycanın stendində də maraq azalmayıb. Əksinə, müşahidələrim onu göstərir ki, bir qayda olaraq bir sıra ölkələrin nümayəndələri Azərbaycanın stendində olan atıcı silahlarla maraqlanırlar və onu deyə bilərəm ki, Azərbaycanın istehsal elədiyi zəfər və inam tapancaları bizim qumbara atanlar və pulemyotlar potensial alıcıların maraq dairəsində olub. Eləcə də bizim istehsal etdiyimiz müxtəlif çaplı patronlarla da maraqlananların sayı heç də az deyildi. Bizim dronlarımız yenə də diqqət mərkəzindədir və iti qovan dronlarını görənlər, onu tanıyanlar dərhal onun göstəriciləri ilə tanış olmaq niyyətini bildirir və bu səbəbdən biz dərhal YouTube-da yayınlanan bir sıra təsvirləri onlara göstərə bilirdik və onlar da bizim dronların nə dərəcədə effektiv olduğunu müharibə şəraitində uğurla sınaqdan keçdiyini görüb müəyyən məqamlarla razılaşırdılar və istisna etmək olmaz ki, məhz bu sərgidən sonra da Azərbaycan özünün dronlarını yenə də satışa çıxara bilsin və bu satış bizim üçün uğurla nəticələnsin.